Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tip xəbərlərinin vaxtıdır. Sizinlə studiyada mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. Həkimin qəbuluna yazılmaq üçün 050 742 2233 nömrəsinə zəng edə bilərsiniz. Bugün bütün dünya, ümumdünya Parkinson xəstəliyi ilə mübarizə gününü qeyd edir və biz də həmçinin bu xəstəlik ilə bağlı bir sıra araşdırmalar elədik və ən son yenilikləri sizin üçün hazırlamışıq. Baxaq görək Parkinson xəstəliyinin müalicəsində və müayinəsində hansı yeniliklər tətbiq olunur, bununla tanış olaq. Parkinson xəstəliyi ilə bağlı yenilik var. Artıq bu xəstəliyi evdən də izləmək mümkün olacaq. Alimlər 99,9% dəqiqliklə elektroensefaloqrammanın nəticələrinə əsasən Parkinson xəstəliyini saniyənin 1/100-də aşkarlamağa imkan verən maşın öyrənmə modeli hazırlayıblar. Yeni alqoritmin mühüm üstünlüyü ondan ibarətdir ki, xəstəliyi olan insanların sağlamlıq vəziyyətini izləmək üçün evdə istifadə edilə bilər. Petrozavodsk Dövlət Universitetinin alimləri Küveyt Elm və Texnologiya Kollecindən olan həmkarları ilə birlikdə elektroensefaloqramma məlumatlarından istifadə etməklə Parkinson xəstəliyinin diaqnostikası və monitoringi üçün maşın öyrənməsi alqoritmini hazırlayıblar və bu alqoritm portativ tibbi cihazlarda istifadə oluna bilər. Təklif olunan alqoritm bizim insanlar üçün hazırladığımız bionik kostyum konsepsiyasının bir çox elementlərindən biri olacaq ki, bu da sağlamlıq vəziyyətinin, o cümlədən real vaxt rejimində hər tərəfli qeyri-invaziv monitoringi təmin edəcək deyə layihə rəhbəri Petrozavodsk Dövlət Universitetinin Süni İntellekt Mərkəzinin elmi direktoru Dmitri Korzun bildirib. Xatırladaq ki, bugün 11 aprel ümumdünya Parkinson günü kimi dünyada qeyd olunur. Parkinson sinir sisteminə hədəf alan və bədənin sinirlər tərəfindən idarə olunan hissələrinə təsir edən mütərəqqi neurodegenerativ xəstəlikdir. Türkiyə çarələri çox sevirəm və ümumiyyətlə dərman fobiyam var. Amma və lakin bəzi xəstəliklər var ki, onların müalicəsində Türkiyə çarələrdən istifadə eləmək çox pis fəsadlara gətirib çıxarda bilər. Məhz bu barədə də Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlu Səhiyyə Televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində danışıb. Baxaq görək Türkiyə çarə eləyənlərin nəticəsi necə olur? Həkim öz təcrübəsini danışır və pasientlər belə şikayət edir. Türkiyə çarələrin heç birinin qan damar sistemimizə faydası yoxdur. Bu sözləri Səhiyyə Televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlu deyib. Sizin qan sisteminizə infeksiyadan başqa bir faydası yoxdur. Tam tərsinə infeksiya zərərlidir. Özəlliklə bu hicama ondan sonra zəlilər qəti şəkildə eləməsinlər. Qaynadılmış o dediyiniz salatlar, dinəm, kələmlərdir, yumurtalardır, ay Allah. Onların heç birisi faydası yoxdur. Tam tərsinə aldatmacadır. Mən bunu birincisində başa düşürəm. Və bunun hamısını öz sağlamlığını ucuz bilən insanlar edir. Mənim bildiyim, mənim ətrafımda olan gəlirindən asılı olmayan bir insan, zihni olan bir insan bir şəkildə onu yoxlayacaq. Bəli, mevsimlə dəyişən ağrılar daha çox revmatizmal bir ağrılardır. Axşama doğru gizildəmələr həm cavan yaşda daha çox yorulma ilə bağlıdır. 90%, amma siz ömür boyu cavan qalmayacaqsınız. Sizin illər keçdikcə xəstəlikləriniz ortaya gəlir. Bu sadəcə yorğunluq deyib, sonra xəstəliyin axırıncı mərhələsində getməyin həkimə. Ayaqda ağrılar yorğunluqdan başlayır. Müəyyən yaşa gəldikdən sonra mütləq ayaqları yoxlatdırmaq vacibdir. Xüsusən də uzi müayinəsindən keçmək. Çünki həyatımızın ən böyük hissəsini ayaq üstə keçiririk, deyə cərrah fikrini tamamlayıb. Dünyada 5000 insandan birində tapılan xəstəlik eyni evdə, eyni ailədə iki qız uşağında tapılıb, söhbət bağırsaq ifricindən gedir. Detallara baxaq. Lilia və Ella Karın bacıları böyük bayra çıxa bilməyib və hər yeməkdən sonra yaşıl qusma şikayətləri olub. Bağırsaq iflici ana bətnində dölün inkişaf zamanı sinir hüceyrələrinin bağırsağın sonuna doğru böyüməsini dayandırdığı üçün yaranır. Hazırda 1,5 yaşında olan Lilia və 2 həftəlik Ella Karın müalicə alırlar. Türkiyəli professor Dr. Çələbi xəstəliyin yeganə müalicəsinin cərrahi olduğunu və müalicə edilmədikdə sepsisə gətirib çıxara biləcəyini pasientlər üçün həyati təhlükə yaradır. Deyib. Hazırda Lilia əməliyyat olunub, elə isə əməliyyat üçün hazırlanır.
Ümumdünya Səhiyyə Təşkilatı deyir ki, çirklənmiş hava ağciyər xərçənginə belə səbəb ola bilər. Nəyə görə Ümumdünya Səhiyyə Təşkilatı əhalini bu qədər narahat və gərginlikdə saxlayır? Bilmək istəyirsinizsə, növbəti sujetə baxın. Havanın çirklənməsinin zərərli təsirləri açıqlanıb. Ümumdünya Səhiyyə Təşkilatının məlumatlarına görə hər il 6,7 milyon vaxtından əvvəl ölümün səbəbi havanın çirklənməyidir. Ətraf mühitin çirklənməsinin 2019-cu ildə 4,2 milyon vaxtından əvvəl ölümə səbəb olacağı təxmin edilir. Xarici mühitin çirklənməsinin 2019-cu ildə 4,2 milyon insanın vaxtından əvvəl ölümünə səbəb olduğu deyilir. Bu ölümlərin təxminən 89%-i Cənub-Şərqi Asiya və Sakit Okeanın orta gəlirli ölkələrində baş verib. Türkiyə Tənəffüs Araşdırmaları Dərnəyi İşçi Qrupunun üzvü Professor Nəzmi qeyd edib ki, 10 mikron böyüklüyündəki hissəciklər tənəffüs yollarının yuxarı təbəqələrinə çökür. 2,5 mikron böyüklüyündəki kiçik hissəciklər isə tənəffüs yollarının daha ekstremal nöqtələrinə keçərək ağciyərlərə çatıb xərçəngə səbəb ola bilir. Heç bir xəstəliyi olmayan insanlar da bu çirkli havanı uzun müddət qəbul etsə, qıcıqlandırıcı təsirlərə görə bu cür problemlər yaşaya bilər, deyə Professor bildirib. Şirniyyatı tərgizmək istəyirsinizsə, növbəti sujet sizin üçündür. Çünki bu sujetdə şirniyyatdan qurtulmaq üçün hansı təbii meyvə və tərəvəzləri yemək lazımdır? Bu sualın cavabı olacaq. Diqqətlə izləyin. Şirinyat istəyi stresdən, xrom, dəmir, D vitamini çatışmamazlığı və ya rejimsiz qidalanma səbəbindən baş verir. Bunu endokrinoloq Yekaterina Yang bildirib. Onun sözlərinə görə bəzi ərzaqlar şirinyat asılılığını aradan qaldırmağa kömək eləyir. Yang bildirib ki, şəkər istəyini azaltmaq üçün daha çox gilə meyvə yemək lazımdır. Belə ki, zoğal, qarağat, moruq, çiyələk və qara gilə aşağı qlisemik indeksə malikdir. Hətta dondurulduqdan sonra da özlərində çoxlu antioksidantları qoruyub saxlayır. Endokrinoloq hesab edir ki, sarımsaq da şirinyyata olan istəyi azaltmağa kömək eləyir. Sosial şəbəkələrdə kimisə statusunda gördüm, yazmışdı ki, yenidən bağçaya getmək üçün, bağça illərinə qayıtmaq üçün nələrdən keçərdim. Elə xoş təsadüf budur ki, bugün də məhz bununla bağlı maraqlı bir xəbər çıxdı qarşıma. Amerikada artıq böyüklər üçün də uşaq bağçası var. Orada böyüklər gəlib rəsim çəkə bilərlər, qumdan qalalar düzəldə bilərlər və s. və ilaxır. Siz necə bağçaya getmək üçün darıxmamısınız? Böyüklər üçün uşaq bağçası açılıb. Bu, Amerikada uğurlu biznesə çevrilib. İdeya müəllifi uşaq bağçasının müəllimi Elizabeth adlı xanım olub. 10 ilə yaxın öz ixtisası üzrə işləyən müəllim övladlarını bağçaya gətirən valideynlərin, nənə və babaların bağçada qalmaq istəyini hiss edib və onlar üçün bu şəraiti yaradıb. Bağçada bəylər və xanımlar bir neçə saatlıq problemlərindən uzaq olur, dostları ilə rəsm çəkir, oyuncaqlarla oynayır və qumdan qala tikir. Gün ərzində böyüklər onların sosiallaşmasına kömək edən müxtəlif fəaliyyətlərlə məşğul olur. Günorta isə onlar yuxu saatıdır. Bağçaya gedən böyüklər bir neçə saat uşaq olmağın onların sağlamlığına müsbət təsir etdiyini, özlərini daha sağlam, gümrah və xoşbəxt hiss etdiyini deyir. Bəs siz necə bağçaya getmək istəyirsinizmi? Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxdınız. Ayaqlarınızda ağrı, şişkinlik varsa həkimin qəbuluna yazılın 050 742 22 33 həkimin telefon nömrəsidir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.